Əgər növbədən kənar parlament seçkilərini keçirməsə, mən Paşinyanı pəncərədən atmaq məsuliyyətini üzərimə götürməyə hazıram. Kanal 13 reporta istinadən xəbər verir ki, bu barədə Arım News teleşirkətinə müsahibəsində Ermənistanın Vatikandakı keçmiş səfiri Mikhail Minasyan bildirib. Mən yazdım ki, öz növbəmi gözləyəcəyəm. Düşünürəm kifayət qədər gözlədim və gördüm ki, heç kim bu insanı pəncərədən ata bilmir. Beləliklə, indi bunu öz üzərimə götürmək istəyimlə bağlı qərar verməliyəm. Əgər qərar versəm, o zaman atacağam, şübhə etməyin, Mikhail Minasyan deyib.